Naxçıvan Muxtar Respublikasında uşaq oğurluğu hallarının olması barədə məlumat yayılıb. WhatsApp vasitəsilə insanlara uşaq oğurlarının olduğu ilə bağlı təşviş yaradan məlumatlar göndərilib. İddia olunur ki, Qaraxanbəyli məktəbinin qarşısında 5-ci sinif şagirdini oğurlamağa cəhd ediblər. Göndərilən mesajlarda bir qadının evləri dolaşaraq uşaqların sayını dəqiqləşdirdiyi bildirilir. Məsələyə Naxçıvan Muxtar Respublikasının Daxili İşlər Nazirliyindən münasibət bildirilib. Qeyd edilib ki, sosial şəbəkələrdə yayılan xəbərlər həqiqəti əks etdirmir və dezinformasiya xarakteri daşıyır. Uydurma məlumatı yayan şəxs və ya şəxslər müəyyən edilərək məsuliyyətə cəlb ediləcək